Azərbaycanın milli parklarında, bəli, Azərbaycanın milli parklarında Çex modeli üzrə turist marşrutlarının nişanlanması işinə start verilibdir. Nişanlanma deyəndə mən bunu daha çox manşırlama sözünü bura daha uyğun görürəm. Yəni harda cığırlar olacaq, harda yollar olacaq. Yəni görünür turistlərin demək səfəri üçün müəyyən hazırlıqlar həyata keçirilir. Şaxdağ və Hirkan milli parklarında işlər artıq yekunlaşdırılıb və süjetdə bu barədə bəhs olunacaq. Baxaq. Milli parklarda Çex modeli üzrə turist marşrutlarının nişanlanması işlərinə başlanılıb. Artıq Şahdağ və Hirkan milli parklarında proses yekunlaşıb. Bu nişanlar turistlərin cığırlardan kənara çıxmamasına və marşrut üzrə rahat hərəkət etmələrinə xidmət göstərəcək. Həmçinin turizm cığırlarının bu üsulla nişanlanmasının tətbiqi Azərbaycanda ekoturizm fəaliyyətinin müasir standartlara uyğun qurulmasına şərait yaradacaq. Sınaq məqsədi dediyim kimi 2 milli parkda bu işə başlanılmışdır. 14 kilometrlik turist cığırları artıq Çex modelinə uyğun nişanlanmışdır. Sadəcə bir məsələni qeyd edeyim ki, bizdə Çex modelinin özünün spesifik rəngləri var. Bizim ölkədə də bu rənglər deməli bayrağımıza uyğun götürülüb. Hal-hazırda bununla bağlı Çexiyalı mütəxəssislər tərəfindən konsepsiya sənədi hazırlanır və belə deyək, qısa müddətdə digər milli parklarda da bu konsepsiyanın tətbiq olunacağı gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən bildirdilər ki, bir çox ölkələrdə tətbiq olunan Çex modeli üzrə turist marşrutlarının nişanlanması işlərinin digər milli parklarda da aparılması planlaşdırılır. Rənglərdən ibarətdir nişanlanma, yəni burada yazılar yox, rəngləri üstünlüyü verilir və hər bir rəngin özünün xüsusi bir mənası var. Belə ki, qırmızı odur ki, gölə gedir, göydürsə dağ gölünə gedir. Yaşılsa inzibati binanın ətrafıdır və beləcə başqa rənglər də olacaq. Hələ ki, yəni belə deyək, 14 kilometrlik marşrutlar nişanlanıb, yəni geniş vüsət alanda artıq hər bir rəngin özünün xəritədə də anlamı qeyd olunacaq. Milli parkın bələdçisi də turistə onun tam dəqiq detallı məlumat verəcək. Layihə çərçivəsində Şahdağ və Hirkan milli parklarında Çex mütəxəssisləri tərəfindən milli parkların əməkdaşlarına, Dövlət Turizm Agentliyinin və bir sıra turizm şirkətinin nümayəndələrinə treninqlər də keçirilib.